Çox təəssüf ki, həqiqətən də həm Qarabağda biz tez-tez atəşkəs haqqında, atəşkəsin pozulması haqqında məlumatlar alırıq, həm də Azərbaycan-Ermənistan sərhəddində. Və təəssüf ki, ölənlər və yaralananlar da var və artıq həyatımıza daxil olub bu vəziyyət. Demək olar ki, hər gün Müdafiə Nazirliyi atəşkəsin pozulması haqqında məlumatlar verir. Üstəlik, demək olar ki, hər gün Müdafiə Nazirliyi bizə videolar təqdim edir ki, o videolarda biz hamımız şahid oluruq ki, 9 noyabr 2020-ci ildə böyük qələbə kimi təqdim edib İlham Əliyev Rusiya silahlı qüvvələrini ki Qarabağa qaytardı. Həmin o dırnaqarası sülhməramlılar erməni separatçılarının silahlı dəstələrini müşayiət edirlər və Qarabağdakı erməni silahlı dəstələrinin bu gün də təchizat problemlərini həll edirlər, onlara silah, sursat daşıyırlar. Nəinki onları Qarabağdan çıxarmırlar, onların silahlanmasını və çox intensiv şəkildə təmin edirlər. Çox təəssüf, belə bir vəziyyətə biz gəlib çıxmışıq. Nəyə görə biz belə bir vəziyyətə gəlib çıxdıq? Bəs İlham Əliyev deyirdi ki, bitdi guya Dağlıq Qarabağ məsələsi. Bəs deyirdi ki, artıq həmin o separatçı silahlı qüvvələr Azərbaycan ərazisini tərk edəcək. Bəs deyirdi ki, heç təmas xətti də olmayacaq. Heç bir silahlı qüvvə Azərbaycan ərazisində olmayacaq. İndi gördük ki, çox təəssüf ki, o zaman da biz haqlıydıq. İlham Əliyev böyük bir yanlışa imza ataraq düşmənin dostunu torpaqlarımıza gətirdi və nəticə etibarilə indi hal-hazırda həmin Rusiya dırnaqarası sülhməramlıları Azərbaycan üçün böyük bir baş ağrısına çevrilib. Məhz onlar imkan vermirlər ki, Laçın yolunda biz öz nəzarət buraxılış məntəqəmizi yaradaq. Məhz onlar Qarabağ ərazisində 10-20 min arası silahlı qüvvənin, erməni silahlı qüvvəsinin, bizim əsgərlərimizi, zabitlərimizi şəhid etmiş həmin silahlı qüvvələrin saxlanmasını təmin edirlər. Onların təhlükəsizliyini qoruyurlar. Onların təchizatını həyata keçirirlər. Qara yollarla, qeyri-rəsmi yollarla, özləri müşayiət eləyərək hərbi yükləri daşıyırlar. Və Azərbaycan indi çox çətin bir vəziyyətdə qalıb. Bir tərəfdən deməli elə bir vəziyyət yaranıb ki, Azərbaycanla Ermənistan arasında sərhəddə də artıq Avropa Birliyinin müşahidəçiləri var. Orada da İlham Əliyev bir səhifə yol verib ki, Azərbaycan tərəfində Avropa Birliyi müşahidəçiləri yoxdur. Və indi bundan istifadə edib biz heç dəqiq də bilmirik ki, indi Ermənistan tərəfindən bizə atan doğrudan mı ermənilərdir, yoxsa Rusiyanın oradakı 5-ci kolonudur, Paşinyanın öz adamlarıdır mı, yoxsa ona qarşı olanlardır, fərq etməz. Oradan bizə tərəf atırlar. Mən inanıram ki, Müdafiə Nazirliyi deyir ki, bizə tərəf atırlar, yəqin ki, atırlar. Yaralananımız da var. Amma onu beynəlxalq aləm təsbit eləmir. Amma bizim tərəfimizdən Ermənistana atılan hər şey təsbit olunur. Beləliklə, belə bir vəziyyət yaranıb ki, indi Azərbaycan, Ermənistan sərhəddində də Azərbaycanın ciddi bir hərbi ölçü götürmək imkanı yoxdur, amma atəşkəs pozulur. İndi Qarabağda da Azərbaycanın ciddi bir hərbi ölçü götürmək imkanı yoxdur, amma atəşkəs pozulur. Və Azərbaycan indi həqiqətən çətin vəziyyətdə qalır. Baxın, bir tərəfdən əlbəttə ki, Qarabağda 10-20 min arası silahlı qüvvənin saxlanmasına biz necə barışaq? Bu belə olmamalı idi. Müharibə bitibsə, o zaman bizə vəd edirdilər ki, müharibə bitib. Müharibə bitibsə, bizim torpaqlarımızda bu qədər böyük bir ordu necə qala bilər və biz bununla necə barışa bilərik? Amma o biri tərəfdən bəs biz necə ona qarşı antiterror əməliyyatı apara bilərik ki, Rusiyanın silahlı qüvvələri Qarabağdakı bütün situasiyaya nəzarət eləyir və biz Gürcüstan nümunəsindən bilirik ki, orada atəşkəsin pozulması Rusiya sülhməramlı adı altında soxulmuş silahlı qüvvələri ilə bizim əsgər və zabitlərimizin toqquşmasına gətirib çıxarda bilər. Deməli, bilirsiniz nə çıxır ortalığa, əziz həmvətənlər? 9 noyabr üç tərəfli bəyanatının imzalanması ilə artıq Azərbaycan-Ermənistan münaqişəsində hərbi mərhələ başa çatıb. Həmin o Rusiya ordusu bizim torpaqlarımıza gəlib yerləşdirilməklə o hərbi mərhələ başa çatıb Qarabağda. Avropa Birliyinin müşahidəçilərinin gəlib sərhədə yerləşməsi ilə Azərbaycan-Ermənistan sərhəddində də bu hərbi mərhələ başa çatıb. Yəni indi sizə elan eləsələr ki, biz orada böyük savaş aparacağıq, burada böyük savaş aparacağıq,
Bu sizi aldatma olacaq. Heç yerdə Azərbaycanın faktiki olaraq böyük savaş aparmaq imkanları yoxdur. O imkanları Azərbaycan hakimiyyəti şəxsən İlham Əliyev səhv siyasəti ilə əldən verib. Nə zaman əldən verib? O 9 noyabr gecəsi heç kimlə məsləhətləşmədən imzaladığı razılaşma ilə. O razılaşmaya qarşı ki, biz çıxış elədik. O razılaşmanı ki, Azərbaycan xalqının böyük bir hissəsi qəbulləmirdi ki, bu işi bitirmək lazımdır, üçüncü savaşa saxlamaq lazım deyil. Amma İlham Əliyev o prosesi elə bir formada bitirdi ki, heç bundan sonra üçüncü savaş üçün də imkan yoxdur, amma o problem də qara yara kimi qalır bizim ərazilərimizdə. Çox təəssüf ki. Bax, vəziyyət, real vəziyyət bundan ibarətdir və bu vəziyyətin yaranmağının səbəbkarı dediyim kimi həmin o səhv siyasətdir. Bəs bu günləri nəyə görə bu proses davam edir? Burada bir sıra maraqlar var. Birincisi, Ermənistan artıq özgüvəni artıb, öz ərazisini düzgün siyasət aparıblar öz maraqlarına görə. Öz ərazilərinin müdafiəsini Avropa Birliyinə tapşırıblar. Qarabağın da bizdən müdafiəsini Rusiyaya tapşırıblar. Fikir verin. Və nəticə etimarilə indi bizim deməli nə Ermənistan Azərbaycan sərhəddində, nə də Qarabağın özündə hər hansı bir formada güc təsbiq eləmək imkanımız yoxdur. Yəni bizim ordumuzun güclü olması bu sadə Ermənistan üçün heç nə demək deyil. Və ona görə də Ermənistanın özgüvəni artıb, çəkinmir artıq müəyyən təxribatlardan. Xüsusilə də Azərbaycan-Ermənistan sərhəddində onlar çalışacaqlar ki, bu təxribatlar olsun. Çünki bu təxribatlar olsa və Azərbaycan buna cavab versə, irəliləsə də bizim üçün ağır nəticə olacaq. Dərhal bizə qarşı sərt qərarlar veriləcək, hətta sanksiyalar da işə düşə bilər. Və təbii ki, əksiz ola bilər. Açıq mən istisna eləmirəm ki, çox təəssüf ki, son vaxtlar Azərbaycan-İran münasibətlərində də böyük bir gərginlik var. Çox təəssüf ki, qonşumuz İran özünə icazə verir ki, Azərbaycanı açıq təhdid eləsin. O cümlədən Ermənistanla iş birliyini dərinləşdirir və həmin o Zəngəzur bölgəsində Azərbaycanla Ermənistan arasında atəşkəsin pozulmağından onlar da istifadə edə bilərlər. Onlar da hansısa bir formadasa bu prosesi qızışdıra bilərlər. Deməli, ona görə də indi Ermənistan çox rahatdır. Hərbi baxımdan da narahat deyil. Ermənistandan, deməli Ermənistan İrandan Hindistana qədər hər yerdən silahlar da alır və Avropa Birliyi müşahidəçiləri də onun ərazisini qoruyur. Və Rusiyada maraqlıdır ki, konflikt dərinləşsin. Baxın, bu Laçın yolunda bizim ekoaktivistlərin aksiyası Rusiyanın regiondakı mövqeyini xeyli gücləndirib. Artıq bütün dünyada qəbul olundu ki, Rusiya nə qədər işğalçı da olsa, agresiv də olsa, pis də olsa, amma Qarabağda zəruridir onun iştirakı. Və eyni zamanda o da çıxdı ortalığa ki, bizim o Laçın yolunda Azərbaycan hakimiyyətinin tətbiq elədiyi o aksiya onun zərəri xeyrindən qat-qat çox oldu və nəticə etibarilə Qarabağ ermənilərini Rusiya ilə daha da sıxlaşdırdı. Sanki biz özümüz itəliyib həmin o Qarabağda yaşayan erməniləri bir az da sıxlaşdırdıq Rusiyanın qucağına ki, sizin başqa yolunuz yoxdur, ancaq sizi Rusiya qoruya bilər. Deməli, Rusiya indi razıdır işlərin gedişindən. İndi ona əlavə provokasiyalar, təxribatlar da lazımdır ki, münasibətlər bir az da gərginləşsin və bir az da mövqeylərini möhkəmləndirsin. Azərbaycan hakimiyyəti də tərəddüdlü bir vəziyyətdədir. Bir tərəfdən Rusiyanın müəyyən oyunlarında oynamaqda davam edir, amma o biri tərəfdən başa düşür ki, çox çətin bir vəziyyətdə qalıb və böyük hərbi əməliyyatlarda iştirak Azərbaycana qarşı ağır addımların atılmasına gətirib çıxarda bilər. Baxın, nəticə etibarilə deməli, bizim öncədən proqnozlaşdırdığımız kimi Azərbaycanla Ermənistan arasındakı münasibətlər nə sülh, nə müharibə dövrünə qədəm qoyub. Vaxtaşırı sərhəd deməli, toqquşmalar olacaq, təmas xəttində toqquşmalar olacaq. Çox təəssüf ki, vaxtaşırı qarşılıqlı şəkildə hərbi hissələrdə itkilər olacaq və sülhü uzaqlaşdıracaqlar. Deməli, bütün bu oyunların hamısı ondan ötürüdür ki, sülh prosesi uzaqlaşdırılsın və açıq demək lazımdır ki, indi artıq Ermənistan da bu sərf eləyir. Çünki Ermənistan prosesi çəkib artıq deməli, siyasət müstəvisinə, yəni o, mən izah elədim ki, hərb müstəvisi bitib, hərbi müstəvidə artıq böyük savaş aparmaq imkanı yoxdur. Siyasət müstəvisində də Azərbaycan hakimiyyəti piyada, Ermənistan hakimiyyəti hazırlıqlı və bacarıqlı. Və bizi hər yerdən sıxışdırırlar. Ona görə də Ermənistan hal-hazırda hesab edir ki, zaman onun xeyrini işləyir. Ermənistan deməli,
Bakını, rəsmi Bakını müxtəlif təxribatlara çəkməklə həm Avropa Birliyi ilə münasibətlərini gərginləşdirir, ABŞ-la münasibətlərini gərginləşdirir, BMT-də bizi təkliyir, Avropa Birliyi parlamentində, Avropa Şurasında, ATƏT-də hər yerdə bizi təkliyir, ayrı-ayrı dövlətləri bizə qarşı qoyur, öz ətrafında böyük birlik yaradır və bu siyasət müstəvisində Ermənistan öz siyasətini daha uğurlar aparır. Bunu etiraf eləmək lazımdır. Və bunu da biz bilməliyik ki, məsələ siyasət müstəvisində keçəndə Ermənistanın başqa bir üstünlüyü də işə düşür. Onlar məqsədli şəkildə hal-hazırda çəkirlər söhbəti insan haqları müstəvisinə. Fikir verin, deməli, Azərbaycan hakimiyyəti Qarabağda yaşayan erməniləri dəvət edir dialoqa, sizin hüquq və təhlükəsizlik məsələsini danışacağıq, deyir sizdə hüquq varmış ki, bizə də hüquq verəsiniz. Çəkirlər müstəvini demokratiya və hüquq müstəvisinə. Harada ki, biz zəifik. Bizi zəif yerimizdən vururlar. O zəif yeri rəqib tərəfə kim verib? Əlbəttə İlham Əliyev verib. Deməli, bütün dünya bilir ki, Azərbaycanda müxalifətə divan tutulur, çox partiyalı sistem məhv edilir, sərbəst toplaşma azadlığı yoxdur, media azadlığı yoxdur. Dünyanın ən geridə qalmış ölkələri ilə beynəlxalq hesabatlarda biz bir sıradayıq. Myanmarla, Yəmənlə bir sırada dayanırıq. Bu dərəcədə Azərbaycanın beynəlxalq imici pisdir və belə bir vəziyyətdə Ermənistan özünün demokratik imicindən bizə təzyiq üçün istifadə edir. Təbii ki, biz hamımız bilirik ki, Ermənistan bu separatizmi Qarabağda demokratiya olmadığına görə başlamır. Zaten həmin o müharibənin ən qızğın vaxtında, 92-93-cü illərdə Azərbaycanda demokratik bir hökumət vardı və bütün dünya qəbul edirdi ki, Azərbaycanda demokratiyadır. Yəni, onların dərdi demokratiya deyil, o tərtəmiz separatizmdir. Amma onlar konyunkturanı tuta bilirlər. Başa düşdülər ki, Rusiya-Ukrayna savaşı başqa bir ölkənin ərazisini işğal etməyi gündəmdən çıxarır. Artıq etnik zəmində separatizmi dünya qəbul eləmir. Sərhədlərin dəyişdirilməsindən qəbul eləmir dünya. Ona görə də nə edirlər? Dərhal çevişcəsinə söhbəti dəyişdilər. Güya ki, bunların bizim də davası demokratiya insan haqları davasıymış. Güya ki, Azərbaycan hakimiyyəti qeyri-demokratik olduğuna görə bizimlə mübarizə aparırlar. Bu, təbii ki, səmimi mövqe deyil. Amma xeyli tərəflər toplayır bu mövqe. Və bu mövqedə bizi uduzduran, bizim mövqeyimizi zəif edən Azərbaycan hakimiyyətinin repressiv siyasətidir. Biz yorulduq bunlara izah eləməkdən ki, siz burada bizim həmvətənlərimizə, müxalifətə, vətəndaş cəmiyyətinə, mediyaya divan tutanda həm də dövlətimizə divan tutursunuz. Dövlətimizin mövqeyləri zəifliyir. Çünki onun reputasiyası əldən gedir. Onun imici əldən gedir. Və onların hamısı qayıdır bizim ünvanımıza. Bax, bu şəkildə bədəl ödəyirik ki, biz bütün dünya indi bizi sıxışdırır ki, doğrudan da Azərbaycanda hüquq varmı ki, Qarabağda yaşayan ermənilərə də bu hüququ versinlər. Strateji baxımdan bir gün bu məsələ bizim xeyrimizə dönəcək əlbəttə. İnşallah Azərbaycanda demokratiya bərqərar olandan sonra bizim əlbəttə imkanımız olacaq ki, erməni tərəfinin bu arqumentini bir dəfəlik dəfn edək. Bəli, biz bütün Azərbaycanda hüquq və azadlıqları təmin edəndən sonra artıq o etnik separatizmin ideoloji zəmini olan Azərbaycanda hüquq yoxdur. Ona görə də biz separatizmlə məşğul oluruq. Mövqeyi darmadağın olacaq. Amma bu gələcəkdə ola bilər. Bu gün isə Azərbaycanın maraqlarına zidd bir proses gedir. Azərbaycan hakimiyyətinin repressiv mahiyyətindən, anti-xalq, anti-dövlət mahiyyətindən rəqib tərəf bəhsdi deyincə faydalanır və bütün dünyada Azərbaycanı rüsva edir ki, güya onlar ona görə separatizmlə məşğuldurlar ki, Azərbaycanda hüquq və azadlıqlar yoxdur, hüquq və azadlıqlar Azərbaycanda olmadığına görə onlara da verə bilməzlər və belə bir vəziyyətdə deməli, biz siyasi müstəvidə günü-gündən sıxışdırılırıq, mövqelərimizi itiririk, erməni separatizmi günü-gündən tərəfdarlarını dünyada artırır, Azərbaycan hakimiyyəti də kürsi maraqlarına görə bir addım da geri atmır, xalqına doğru addım atmır, yenə də özgə fikirliyə, müstəqil fikirliyə divan tutmaqda davam edir və nəticə etibarilə deməli, hərbi müstəvini özünün səhv siyasəti ilə qapadıb, siyasi müstəvidə, diplomatiya müstəvisində hər gün, hər addımda uduzur və Azərbaycanın milli maraqlarına zərbə vurulur, Azərbaycan əskər və zabitinin canı, qanı, bahasına əldə elədiyi hərbi zəfəri İlham Əliyev və hökumətinin yaratmaz siyasəti
günbəgün əlimizdən çıxarır.